Aşağı. Mənim təkrarım yoxdur. Getdim mən. Mən bu iki tam bağlandı. Şükür Allah'a. Birazdan mənim süfrəmdə. Dərdi getdim. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura və Azərduz. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mənim süfrəm başladı. Artıq biz sizin qarşınıza dediyimiz kimi mənim süfrəm və 6-cı günlər eyni saatda 12-də yeməkxana layihəsi ilə gəlirik. Elmira xanım buradadır. Yeməkxanada da olur, burada da olur. Biz bir yerdə ayrılmaz cütlük olaraq qarşınızda. Necəsən Elmira xanım? Mən yaxşıyam. Sən necəsən? Mən əlayam. Qəşəngəm. Bugün... Yəqin sən məni incizmirsən ki, hətta yeməkxanaya da getdim sənə. Heç, mən sizi çox istəyirəm. Yəni biz yəni doğmayıq. Bəli. Bəli. Nədər çıxdım imtahandan yeməkxanada? Çox gözəl. O boyda qazanda aş asdı. Açdınız, aşbaz, aşbaz, açdınız. Açdım da, açdım, hə. Aş süzdüm. Süzdünüz, qutab bişirdiniz. Yox, sən də mənə kömək elədin. Çox gözəl yeməklər. Bir növ hiss elədim ki, elə bildim ki, Neftçalıda toydayıq. Bəli, bəli. Mənə də atam deyir ki, toy elə bir aşbazı gəlmişdi. Yazığı odda, alovda, közdə pişirdirdin yeməkləri. Amma həqiqətən çox fərqli bir veriliş oldu. Tamaşaçılar tərəfindən də sevildi. Təşəkkür bildirirəm. Mənim süfrəm verilişin izləyiciləri, mən sizi salamlayıram. Qonşularımı, məni tanıyanları, mənim izləyicilərimi, ümumiyyətlə mənim süfrəmə baxanları, hamınızı mən salamlayıram. Mən sizi öpürəm və mən sizi bağırıma basıram. Nə yaxşı ki, varsınız. Bugün isə Elmira xanım fərqli yemək reseptləri mənə təqdim etdi. İkisi də Elmira xanımın tapıncısıdır. Biri yuvalı makaron, içində ət, bilmirəm nədir, birazdan biləcəyik. Və biz keçən həftələrdə sizə türk paxlavasını göstərmişdik və çox sevilmişdi o bölüm. Və biz yenə də türk qardaşlarımızın bu hazır yufqanı aldıq. Amma bu dəfə paxlava hazırlamayırıq. Nə hazırdır Elmir xanım? Elə 10 kimi bir fasonda olacaq. Paxlava mı? Sadəcə olaraq içli araxisti. Yer fıstığı. Yer fıstığı. Və bal var. Azərbaycanca. Bal da var. Bal var, yağ var, şəkər, kişan var. Bunun adı nədir bəs? Belə deyək də, fıstıqlı paxlava. Fıstıqlı paxlava pişiririk. Hə, amma bir maraqlıdır. Yəni, eynən prosesdir. Amma yəni ki, niyə fıstıqla? Niyə? Bilmirəm də, indi biz adına baxarıq. Amma yəni araxis mən xoşladığıma görə mən bilirəm ki, bu çox yaxşı alınacaq. Və təbii ki, mən əlcəklərimi taxdım. Mən deməli, birinci nə edirəm? Yuva üçün. Su qaynayır. Mən deməli, pomidorları atım qaynar suya ki... Pomidoru nə atırsınız? Qabığını təmizləyək. O, atmadan da çıxarmaq olur, deyilmə? Yox, bir dəqiqə deyən. Bircə dəqiqə deyən, qadasını alaram. Bak, bir dəqiqə deyən. Hələ bismillah eləmişik. Uzaq ol. Keçən səfərdə dəcəlli elədin, əlləri, barmaqları yandırdın. Bunu niyə belə eləyirik? İndi isti suda bir az, bir-iki tərəf, o tərəf, bu tərəf. Pomidor, çox bərk pomidor almışsan, maşallah. Bir az çətin təmizlədiyinə görə mən bu üsula əl atdım. Bu çox gözəl üsuldur. Bu, bugünkü paxlavada, Fərid, maraqlı nədir? Deməli, bildiyimiz şirə işlənmir, balla. Balla. Həm içliyə bal əlavə olunacaq, həm də üstü hazır olanda üstünə belə bal tökəcəyik. Onda bugün ballı, yer fıstıqlı paxlava hazırlayırıq. Bir şey adı ona fikirəşərik. Adı yox idi ki, orada baxdıq. Mən baxdığım, orada hətta mən... Badamı fıstıqla değişmişəm. Niyə? Mən deyəcəm. Badam bir az dadlı olan çərəz deyil. Südlü olur. Yəni ki, dadı yoxdur da. İndi bizdə Azərbaycan xanımları onu ona görə xoşlayır ki,
badam ağ olur, qəşəy görsənir. Amma bu çox mühtəşəmdir, mükəmməldir. Və mən bu suyu qoyuram bura. Deməli, və mən neynirəm? Bircə dəqiqə mən bu priqazanı götürüm. Deməli, burada məndə yarım kilo ətdir. 3 soğan çəkmişik. Bu soğandan biraz mən əlavə eləyəcəm ətin içinə. Qalan soğanı biz qovuracaq. Bu bildiyimiz qovurmadır da. Yox. Bu tam başqa fasonda bir şeydir. Mən sənə artıq bir il deyirəm ki, Fərid, gəl biz bunu hazırlayaq və sən yola gəlmirsən. Nəhayət sən razılıq verdin ki, biz bu xoreyi verilişdə hazırlayaq. Deməli, mən bundan, bax, bu qədər götürürəm. Elə. Qalanı mən əlavə eləyirəm tavanın içinə. Yandırım tavanı al. Yandır. Bu soğan. Deməli, sənə əziyyət versəm olar. Verin. Zəhmət olmasa yağı ver mənə. Buyurun, mətbəx yağım. Hə, biraz da qarğıdalı yağı əlavə eləyə bura. Ay, sağ ol. Biraz da qorxma. Ona görə ki, bizim yuvacıqlar çoxdur. Və belə. Niyə kərə yağla duru yağ, yəni qarğıdalı yağı istifadə eləmişəm? Onda, məsələn, xorey həm tamlı olur və kimə ki, ümumiyyətlə, bu üsulu niçün fikirləşiblər? Kim ki, pəhrizdə oturmalıdır, kimin ki, məydəsində, qara ciyərində, ödündə problem varsa, deməli, həmin insanlara ərinmiş yağla hazırlanan xoreyi qadağa qoyurlar. Və ona görə də bu cürlə bir üsul fikirləşiblər, yəni 50 qram kərə yağı, 50 qram bitki yağı. Məndə bugün burada 100 qram mətbəx yağıdır və 100 qram qarğıdalı yağıdır. Çox gözəl bir, deməli, axırda bir dad alınır, ortaya çıxır. Və mən neynirəm? Mən başlayıram əti qarışdırmağa. Mənə deməli, lazımdır duz, mənə lazımdır istiyor. Qəşən çaydanlarım, Elmirə xanım. Çox gözəl. Onun da gedəcək paxlava. Və mən girəcək, deməli, hələlik bunu çəkim kənara. Sual olar ki, Elmirə xanım, niyə soğanı maşından keçirtmüsünüz? Mən verirəm o sualı. Niyə Elmirə xanım maşından keçirmüsünüz? Ona görə ki, soğan təzədir, çox bərkdir. Onu nə qədər biz gərək qızardaq ki, o hazır olsun. Hazır elə ətə çəkmişkən, mən xorəyə də elə əlavə elədim. Axır, neçə dəfədir verilişdə, yəqin tamaşıçılar fikir verib ki, mən soğanı hətta türkadan keçirdirəm. Yoxsa o geç hala gəlir, birə təzədir deyənə. Mən bura... Elmirəm, qanım çıxmıyır. Yox, qəşəksən. Yaxşıdır. Qəşək yaraşıqlısan, maşallah, maşallah. Şirirsiniz bu yeməklərdən. Allah sən... Neynəsin bu qarın? Artmalıdır bu qarın. Əziz tamaşaçılar, Fərid dediyi kimi o qədər yemək yemir, yanlış fikirdir. İyi vurur, ye mənə. Ola bilər. Yəni, Fərid bir... Həşirlə, qiyamətlə, ay Allah, bu yemək nə vaxt hazır olacaq? Amma yemək hazır olanda düzdür, sevindirici bir haldır ki, keçən həftə mən, deməli, kələm dolması hazırlamışdım və mənə çox ləzzət elədi ki, Fərid onu çox iştahla yedi. Və mən bunu bir balaca azaldıram. Bu öz işində olsun, mən bunu qarışdırıram. Zəhmət olmasa mənə bir az... Duru yağdan deyir, zəhmət olmasa. Bilirsən, məsələ nədir? Sən deyirsən ki, Elmirə xanım, maraqlı yemək hazırlayaq, düzdür, maraqlı xorək. Bundan maraqlı xorək nə ola bilər? Təsəvvür eləyin, makaron, çəkilmiş ət, pomidoru olacaq. Holland pendiri. Holland pendiri. Axırda keşniş doğrayacaq yox üstünə. Bəh, bəh, bəh. Ləzzət. Bir də göstərək tamaşasına. Bu da maraqlı bir məqamdır. Baxın, daha soyulur ki, la. Sən soya bilmədin.
Soyunmalıymış da. Yok, fərqi yoxdur. Sadece olarak pomidoru kaynar suya bırakmamışdan qabaq. Ve böyle üstüne gel, demeli, kəsik eləyirsiniz. Ve bakın görün. Yani bu sefer hakikaten de maşallah Fərid biraz bərk pomidoru alıbdı. Qabığı çok bərkdi. Keçen verilişdə de mən onu gördüm. Bu mövsümdə hələ satılan pomidorlar belə deyil mi xanım? Yok, problem yoxdur. Mən, onsuz da her şeye çare var. Ben nə yumurta alıram xoşuna gəlir, nə pomidor alıram xoşuna gəlir. Yazı kələm almaq lazımdır, kök almaq lazımdır, yox özüm alacağım o şeyleri, sən ala bilmirsən. Sənə qurban, gedirsən harda ən xırda, ən xırda deməli kök var onu alırsan. Mənim yani əzizlərim, öyrəmişim uzun elə deməyə, əziz tamaşaçılar. Kökü xırda alanda, onu təmizləyəndə o itkiyə gedir. Yani alma iki kök, al yine bir dənə irini, həmin bir şeydir da. Başıma dönüm, neyim de, indi mənim ağzım əyridir da, bəd nə tər eləyim mən. Bəyənmirəm, indi. Bəyənirəm mən, səhər bazarlığı bəyənirəm. Sadəcə olaraq bəzi xırda şeylər var. Buna bak görsən, bu göz görə görə. İtkiyə getirir. Yani itkiyə gedir, vaxt aparır. Kök... Bak, su apardı ne kadar bak. Bir tane pomidoru soymak için. Ne kadar eziyet çektiniz? Eyb yoktu, şimdi onu biz deneyeceğiz. Ve demeli, ben taxta kaşık getireyim. Biraz ben burada duz töküm. Yani bildiğiniz gibi... Bildiğimiz Elmir Hanım, soğana hacı. Qiymə qovurma hazırlıyor. Bir sadece kök əlavə edeceksiniz bir tane. Yok. Ha. Bu tamam başka bir şeydi. Gözlüğe de göre. Gözle, gözle. Kök birinci kovurur. Kök de niye? Yani vitamindir da. Mesela... Uşağınızın hoşu gelir makaronla. Tərəvəz yemir. Siz ne inirsiniz? Bu belə aldadıcı xoreylər pişirirsiniz. Mütləq ki uşaq kökü yeməlidir. Mütləq kök, çoğundur. Ama eğer gördünüz ki o hiç ne yemir ve siz ne inirsiniz? Demek oraya bir alternatif bir variant fikirleşmeye lazımdır. Alternatif variant da nedir? Ve böyle geçey makaron hazırlayın. Sonra gene ne olar? Başka gene hazırlasınlar makaron. Üstüne yumurta vursunlar bir defa. Orhan müəllim. Sizin yaxşı şeirləriniz olurdu, nəğməkar operator. Ne oldu şeirləriniz? Mayda, toy olmuyor bugün. Mayda, gelmirəm. Nöşün bütün qadağalar yığılı, bax Orxan. Mayda nəsə o vaxtdan qalıbdır, toy eləyən yoxdur. Bu da toy olmayana pul olmur. Pul yox, toy yox, Orxanda şeir yox. Mənim deməli təkrarım yoxdur. Oxşarız yoxdur. Oxşarığım yoxdur. Oxşarı yoxdur bu dünyada Ema xanımın. Aha. Özünün də, yeməyin də, gülüşünün, duruşunun, oxunuşunun gedən oxuyan alınmır da may ayında şeir alqan. Niyə may ayında alınmır oxan? May ayında nə olur ki? Adama dərd dəyir bə. Nə bilim. Orxan da dedi, məndə də qafiyə gəlmədi. R yoxdur, şeir. Hə, ancaq R hərfi olan ayda şeirdir. Aa, şeir. Çox gözəl. Sən adam, Allah'ın dostun bu zarafatdan adam işdən çıxadırlar. Elə ki, gördünüz ki, Fərid belə durur, xoreyə belə bir interesini baxır da, yəni etibar eləmir. Deməli, həmin gün o yeməyi yemir. İndi Fərid arxayındır ki, orada şirniyyat var. Mən hələ bu yeməyi... Tuta bilmədim. Yəni, mən də o beyində şey gedir də bu dəqiqə, araşdırma. Hə, geçsin, iyi gedir bilir. Araşdırma ki, bunun axır nə olacaq? Çox gözəl olacaq. Da mən yeməmişəm, görmədiyim, baş kələmdə olması haqqında nə qədər danışırdım keçən həftə. Hə. Çünki ondan yemişəm. Bu yeməmişən, bu içində yaxşı, ət olan quş yuvası, nə bilirsən ləzzət? Sən mətbəx verilişi aparırsan, sən hər bir yeməyi yeməlisən. Say, pişirməli, maraqlı olmalıdır sənə. Yəni ki, eyni vır tatı, çör tatı niyə olmalıdır ki? Sən o qədimidə kişilər olub, sənə bişir bir qazan ətlər. Ət, kebab. Balıq. Bu, balıq, o yeməlidir. Yo, makaron. İçində də bu ət. Quş yuvası sənin... dağılıb. Bu nə? Əhdi Elmirə xanım, onun üçün böyle bu boyda ət koyun.
Bax balaca qoyursuz. Sənə qurban, sənə maraqlı deyil. Cəmaata maraqlıdır, eləmə heylə. Baxır ondan Elmirə xanım, mən nə deyirəm, mən yox ya. Bax, sən... Getdim mən, mənim bugün kitabım bağlandı. Mən demək istəyirəm ki, yəni bilmirəm dadın. Deyirəm olsun kitabın. Bəlkə axırda mən oyun çıxartdım bunu yiyəndə. Ağzımı başımı yandırdım, bilmirəm axı hələ. Hələ ki, baxıram. Bax. Bu biz nəyin dadını verəcək? Qazan kotleti olub, buxarda pişəcək də bu Elmirə xanım, hə? Buxarda pişəcək, hə? Beli görəcəksən, gə beli eləyək. Sən hələlik fıstığı çək blenderdən, xırdala. Hə? Burada iş imkan yoxdur da, şey eləyərik. Siz oranın qutarmışsınız, mən eləyərik. Səni Allah güldürsün, bəli. Yaxşı, o yuvaları götür, ətləri qoy içinə. Belə olmalı Elmirə xanım. Bəli. Bu pişəcək, bu açılacaq, adama bir dənə düşəcək. Yenə başladı. Sənin xoşuna gəlsə, mən sənə iki dənə verim. Mən öz payımı verəcəm sənə. Yaxşı. Tək ki, sən bu xoriyayı bəyən. Yaxşı. Bilirsən, Fərid, mən sənə bir şey deyim də. Mən sovetin adamıyam da, sovet vaxtında tərbiyə olunan adamı. Mənə adiyyatlığı yoxdur. Mənim rəhbərim yaşlıdır, ya cavandır. Yəni, indi sən də burada, indi... Rəhbər kiməl idi? Boz sənsin də, rəhbər sənsin. Və mənə çox önəmlidir, sənin bu yeməyi bəyənmək. İnan Allah, hakir, mən zarafat edirəm. Hə. Mən makaronu xoş edirəm, bir gündən qalılayım makaron. Qalı səhər qoysun, onu qızardırsan, ha? Hə. Ha, yiyirsən. Qızart. Qızarmış üçün xoş edirəm. Yox, sən onu isit, ona biraz kərə yağı əlavə elə, bir dənə yumurta çal. Biraz da halland peyniri. Vur yine o makaronun için. Bu laf bu bilsin nedir? Dibdir de yani. Makaron üstüne yumurta. Ha. Mən ət konservinin üstüne yumurta vurmuşam. Ha. Az onu vurmuşam. Ha, makaron... Yumurtanın neyin üstüne? Mən Musa sinif yoldaşım var. Hı. Buradan salamlayıram. İndi Almanya'da yaşayır. Birinde tələbə vaxtı yaşı kalırıq bir yerde. Bu her şeyin üstüne yumurta vururuq da tələbə adam. Neyin üstüne geldi yumurta vururuq artırım olur da. Yaxşı ki alergiya vız olmuyor. Ha bu birinde kilkev olmur balıq. He vay o, vay. O onun üstüne yumurta vurdu dedim. Aha bəs artıq buna da yok da. Onun üstüne yumurta vurmuşdu. Bir dəfə də şeydi, ad gündü, pul yoxdu tort almağa. Hı hı. Dünyamın ad gündü. Ne ara dostlar, bir de ideya geldi. Gördüm xanlıdənkdə balıq bu kadar bobla var. Balığın üstüne koydum şamı, üfürdü. Bobla Rusça nədir? Bobladır, Heydər. Bobla, balıq. Bilirəm də. Siz bobla deyirsiniz. Biz hələ başqa cür deyirik, bəlkə düz deyək, bizim dilimiz xarici. Amma Rus dilində bobla var, belə biraz yastı balıqdır. Hələ otdan, hə? Ruslar qurudurlar onu, sonra hədə bizdə fərqli. İçəndə stola belə çırpırlar. Amma niyə stola çırpırlar bilmirəm. Boblanı? Hə. Heydər, fasilədə mənə deyərsən. Heydər nədir ki, balıqların, balıq tərcüməçisidir bu, balıq dilmancıdır bu. Qardaş, bu nə bilsin o, nə deyil, hər şey Heydərdən soruşur. Sən niyə belə paxıllanırsan? Yox, indi sən tapı bundan artıq çıxdı, bundan tap. Yox, öybi yoxdur. Mənə bilirsən nə ləzzət elədi. Biz yeməkxananı çəkirik, indi fərziyə irəli sürürük. Birdən Heydər deyir ki, gələn səfər uduçka nə deyirlər? Balıq tutana, uduçka nədir? Ha, ha. Deyir... Mafqaş. Tilov. Tilov. Mafqaş nədir? Balıq qızardığında tutanı başa düşdün, mi? Hər şey yaxşı başa düşürsən. Sərf eləmir ona görə. Balıq. Boşum, qayığı minirlər. Biz də gedirik Xatirə xanına, otururuq şəhər, o çayın qırağında. Gözləyirik ki, uşaqlar balıq tutub gətirəcəklər. Romantikaya baxıq. Veriliş davam edir dostlar. 1, 2, 3, 6, 9, 12 dənə alındı. 12, yəni neçə dənədir? 4 dənə çatır. Bunları da böyrünə qoyacam. İndi sən mənə yavaş-yavaş. Gəl belə eləyək də. Aycan. Bunlardan şey düzəldir, hə? Düzəl. Bax, bu xoşuma gəldi, bu başqa söhbətdir. Əziz tamaşaçılar, bir az duz vururam buna. Yəni, mən çox ehtiyatla duz istiyot vururam, ona görə ki, Fəridin çox istiyotla, çox duzla arası yoxdur. Və mən təbii ki, sarı kökümə əlavə eləyirəm. Mən bura bir az su əlavə eləyirəm, amma su bura əlavə olunacaq. Niyə? Mən bunu qarışdırım ki, o duzu, istiyotu hamısı
karışsın birbirine. Yani haradasa kalmasın da böyle hisse hisse. Ve biz ne inirik? Biz bu yuvalarımızı bir-bir yığırıq bura. Bu xorey xoşuva gəlməsə... Ay, Emre xanım, xoşuma artıq gəldi bu. Hə, sual... Sən nəyə bugün çox sual verirsən? Sən mənə inanmırsan. O sualımı verirəm ki, bu şeylər var, amma elə də onun içinə əlavə olunacaq, ətin içinə, qiymən. Nə, makaron? Yo, yo, bu şeylər. Bu berdə qalır. Hə, əla bir şey olacaq bu. Mən artıq bildim. Şükür Allaha, nəhayət yaxşı bir söz rəy bildirdi. Bunu edir Ema. Bunu məsəl üçün, Rəsulun uşaqlarına gəliblər qonaq, məsəl üçün sinif yoldaşları və gəlin bacı maharətini görsədir. Uşaqlar gedib evdə deyilir ki, mama, gün Rəsulun maması makaronun içində ət hazırlamışdı. Yəni ki, bir dənə qoyursan boş qaba, uşaqlar yiyir. İndi sən doymasın, neçə dənədir? 12 dənədir. İndi bu bişdi, bişdi, bişmədi, sənliydi. Belə dostlar, ayrı-bədə reklamlar. Reklamlardan sonra başlayırıq fıstıqlı paxlavamızı hazırlamaq. Sizə bir ildir ki, əməkdaşlıq etdiyimiz baş sponsorumuz Final Mətbəx yağından həmişə danışıram, yenə danışım. Bu yağ unikal bir yağdır, çünki siz marketə girib müxtəlif növ yağlar almırsınız. Bir mətbəx yağı alırsınız və bununla həm şirniyyət, həm yemək və mətbəxdə nə bişirmək lazım olursa, bu mətbəx yağı ilə hazırlayırsınız. Bol südlü, çox dadlı, ləzzətli Final Mətbəx yağı. Təşəkkür edirəm. Mətbəxtə ən çox istifadə olan vasitələrdən biri də duzdur. Sponsorumuz Azərduz bizim vazgeçilməz seçilmimizdir. Yod çatışmazlığı bilirsiniz insanlarda var və yodlaşdırılmış duzdan istifadə etməliyik. Mən Azərduzun həm də istehsal prosesində iş əmşava verilişində iştirak etmişəm. Çox müasir zavoddur, göldən duzun necə alınması, necə istehsala olunması hamısını öz gözlərimlə görmüşəm. Azərduz sağlam nəsillər üçün. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura və Azərduz. Verişimiz davam edir. Davam edir. Bu yuvalarımız burada. Bəh, bəh, bəh. Yavaş yavaş pişir. Və biz başladıq. Fıstığı. Blenderdən keçməyə. Sındırmayı düşmən malı deyil. Son setiminiz mi? Jüton, şeydir, buton deyirlər, tamam. Bəli, bəli. Stopping. Super. Elman, çay sizdə? Olar. İndi nə inirəm mən? Deməli, bunu gətirək, bura qoyaq. Nəzərə alınan içliyə 50 qram yağ nəzərə alınıb. Deməli, qaşıqla töksüz 3 xorey qaşığı. Mən bu yağı əridirəm. Mən bura əlavə eləyəcəm 100 qram şəkər kirşanı. Bir stakan. Elmir xanım, bu paxlavadan fərqlənir, orada kirşan filan olur. Çox fərqlənir, yəni ki, çox ləzzətli olacaq, inanıram ki, sənin xoşuva gələcək. Deməli, belə deyim, reseptdə gül suyu var, mən gül suyu xoşlamıram deyə, indi müəyyən səbəblərə, gülab, bəli, qızıl gülün suyu olmalıdır. Kim gül suyu xoşlayırsa, gül suyu əlavə edə bilər və yaxud da ki, ən belə deyək ki, vanil də əlavə edə bilərik. Ancaq ki, araxistə ona ehtiyac yoxdur. Bax, indi nə inirsən? Sən yəqin fikir vermişsən də, qəşək tort videosu paylaşımı olub YouTube-da. Bəli, mən ad günü tortumdur o. Bəli, o sənin ad günü tortudur. Baxdım mən.
deməli, mən onu evdə bir cür yığdıq. Təzən ucu nefşalada gəldi, sənin şəkliyi qoyduq. Yəni ki, söhbət o yox. Yəni, sizə qurban olaram mən, başınıza dönərəm sizin mən. Ha, bu üzüm sirkəsi nəmə nədir? Elmirə xanım, üzüm sirkəsi olmasa, esensiya eləmək olar o xəmirə. Ay, sizi verin, şükür. Ay, siz niyə belə qarşılıqlı bir alternativ variant tapırsınız? Üzüm sirkəsində nə olub? Qəhətə çıxıb üzüm sirkəsi. Üzüm sirkəsi yoxdur, alma sirkəsi alın. Yəni, əyəm o xəmirdə esensiya olsaydı... Mən yazardım. Esensiyanı mən yazardım. Üzüm sirkəsi xəmirə niyə vurulur? Əvvəla xəmir elastik olur və qat-qat xəmirlərdə qat verir. Üzüm sirkənin yəni ki, xüsusiyyəti. İkinci də ki, mən onsuz da cavab verirəm, bildiyimi cavab verirəm. Amma ən hasan bu saat elə bir köməkçi var ki, Google yolu ilə. Google-ı keçirsiniz, yazırsınız. Üzüm sirkəsini niyə xəmirlərə, qat-qat xəmirə əlavə edirlər? Və Google sizə çox qəşəy, Azərbaycan dilində ətraflı, məndən də yaxşı cavab verəcək. Baxın, görün. İki xoriyə qaşığı. Bu, həmin 50 qram bizim yağımızdır. Qalan yağ bizə nə üçün lazımdır? Yəni, biz bugün filo xəmiri ilə işləyəcəyik, hazır xəmir ilə baxlava üçün. İndi bir az hələ bura mən duru yağ da əlavə eləyəcəm. Və mən nə edirəm? Mən başlayıram içliyimizi qarışdırmağa. Əla. Hə, ola bilər ki, yenə deyirəm ki, mən bir az dəyişiklik eləmişəm badamın əvəzinə. Araqis götürmüşəm, mən bir az... Fıstıqdır da, yəni yer fıstığı. Sən zəhmət olmasa, bir qaşıq yağ buraya ala deyilə. Mətbəx yağımızı. Bir az da... Hə. Bir də bir ət kimi yoğurur. Helə olmalıdır. Bu bizə lazımdır ki, biz bunu belə qoyacaq, palçıq kimi bir az olsun. Qutardı, getdi. Türk mətbəxindəndir, Elmirə xanım, bə? Bəli. Amma çox maraqlıdır ki, mən bunu Rus səhifəsindən götürmüşəm, blogerin. Öyrənib, düşlərdən pişirir. Burada da vəziyyət görək nə yerdədir? Quşlarımız cəh-cəh vurur. Bəh, bəh, bəh. Quş yuvamız hazırlanır. Ay, Fərid. Bəli. Bundan bir az da bundan əlavə elə bura qadasını alaraq. Bir az da bal əlavə eləyək. Hə, yapışqanlığı yoxdur. Ay, sağ ol. Səni verənə şükür. Sökəm alın, deyə bu. Çox əla, çox gözəl. Yaxşı oldu, Elmirə xanım. İyi bura vurur. Çox gözəl. Yəni ki, fıstıqla həqiqətən bişmişlər fərqlidir. Küncüttü mən konfetlər olur, onu xoş deyirəm, Elmirə xanım. Küncüttü konfet olur. Bizə lazımdır ki, bax, bu naçinka, bax, bu cürünə içli bağışlayın. Belə olsun. Arada mən rus dilində sözləri işlədirim, üzürü sayın. İçliyi elə bir bu forma, bu kıvamda olsun. Bu kıvamda olmaba, belə. Belə göstərəm. İndi görəcəyim, indi mən göstərəcəm nədir. Və mən icazə versəz, mən bir dənə əllərimi yuyum və keçi əsas. Zəhmət olmasa, peçi yandırırsan, qoyursan. Sobanın nesiyə? 170-ə. Bu gəldi bura. 170. Bəli. Və veriliş davam edir. Elmirə xanım içliyi hazırladı. Elmirə xanım, bir istəkən çay için mən buranı təmizləyirəm. Verin. Sən ondan sonra ax su al başına, bir az tün süzmürsən. Çayın içində ax su. Hə, zəhmət olmasa. Və mən bir maraqlı alət gətirmişəm, bəlkə də gülərsiniz mənə. Bu nə da? Bu dəmiri mənə, mənim qonşumun... Məsələrdən qoparmışsınız? Yox, bunu mənə qonşumun yoldaşı düzəldib, yəni ki, biz çox yaxın... Fərdi döymək üçün. Yox, əstəğfurullah. Bunu o vaxtı mənə Rəsul qardaş, deməli, şey üçün hazırlamışdı, İrivan kədəsi üçün. Sonra mən nəsə fikrimi deyişdim. Bir dəfə biz buna bir neçə dəfə də türk baxlavası bişirdik. Axı, nəyə neçədir buna? İndi sən görəcəksən. Yəni, mən bunu evdən gətirmişəm. Bunlar gəlsinlər bura. Mən xəmiri açım. Qonşu dəmir işinə məşğuldur, yoxsa? Özü cəlmə. İyidir. İyidir, hə. Artıq indi məşğul deyil. Mən biz bunu elə açıq ki. Tan Allah verin açım mən. Fərqi nədir? Ondan sonra olan mənə olsun, sənə heç olmasın.
Ve bilirsin biz neyiniyə? Bunun yaxşı bir çəmin öyrənmişəm. Bizim orada dəsmallar olmalıdır. Buyurun. Bir mənə. Deməli, əziz tamaşaçılar, yaxşı bir çəmin öyrənmişəm. Deməli, bu xəmirlə işləyəndə bilirsiniz ki, kim ki artıq bu xəmirlə işləyib, yəni filo xəmiri deyilən bir xəmirdir. Bu xəmirin tez quruma xüsusiyyəti var. Və deməli, bunu neynirlər? Yaş dəsmalla üstünü örtürük ki, bu qurulmasın. Və mən neynirəm? Mən artıq indi 2-2 bunları. 2-2 4 edər. Dan, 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 dan. Hə, indi onu soyuq su ilə istat, bərk sıx ver mənə. Həqiqdirsiniz? Həqiq. Biraz duru yağı əlavə eləyirəm bura. Mən birini görsədim. Bərbərxanalarda bunu... üzvləri o vaxtı kompres edir. Ay Allah! Qoyma da danışmağa. Bax bunu belə saxlayır belə. Artıq mənim qorxum yoxdur. Yəni, İnstagramın o işi yaxşıdır ki, İnstagramda çox həqiqətən faydalı məsləhətlər verilir. Deməli, mən buranı açıram, əlimin altın və baxın görün. Deməli, əvvəl biri gəldi. Siz bu naziliyə baxın. Bir də göstərin kamerada da. Görürüm, sizi görürəm onun o tərəfdən, o tərəfə. Görəcəksin. Ancaq, ancaq dəcəldi. Baxın, görün, bunu xudmanı mən yağlayıram. Eynən, deməli, verilişdə biz paxlava bişirdiyimiz kimi. Xəmir çox zərifdir, biraz ehtiyatlı olun. Və yenə vurğulurəm, biz keçən verilişdə paxlavanı bişirəndə, yəni nəzərə alınan yarım kilo qoz deyildi, 250 qram idi. Amma inanız ki, dadına söhbət yoxdur. Çox möhtəşəm bir paxlava çıxmışdı. Mən bunu örtürəm. Bax, bu cür nə? Ki, bu qurumasın. Mən bunu bir az da yağlayıram. Evizdə əyəm nazi oxloy varsa, çox yaxşı olar. Baxın, görün, mən bu xəmiri gətirdim bura. Bax, belə. Və içliyi qoyuram bu cürlə. Tam fərqli bir şeydir o. Bəli, bəli. Əli və aparma onu. Qoy işimi görəm. Dəmirin dadı çıxmaz o. Ətər söz tapırsın, danışma. Və biz bunu bu cür nə fırladırıq. Bu dəmir olmayan neynəsin? Nazi oxlu. Biz bunu sıxdıq. Niyə? Bu edirəm ki, dəmirin birdən qarası çıxar xəmirə. Onu axşamdan setka ilə sürtmüşəm nə qədər. Bilmiyəm, bunu birdən çıxdı. Çıxmamalıdır. Yox, yapışmır onsuz. Sən baxın. Sən elə elədin ki, sən göyə mənə inanmırsan indi. Sən məndən daha belə təmizkarsan. Təmizliyə görə demədim mən, rəngi çıxar. İşimiz pis gedər. Ox, ox. Eləmirəm. Tər təmiz. Ox, Fərid, of. Baxdım da gördüm. Mən sizə özümdən çox inanıram. Hə, amma. Sadəcə. Deyir ki, ehtiyat igidin yaraşılıdır. Bu, Azərbaycanlının əmması olmayan. Bir gün sənə bir şey söhbət eləyəm. Buyurun. Allah rəhmət eləsin cəmi ölənlərə. Anam gəlib bizə. Allah rəhmət. İndi gəlməsin. Yemək bişirmişəm, yiyib. Yemək deyirəm, ha, sənə. Yeməyə söz ola bilməz. Deyirəm ki, mama, deyirəm necədir? Yaxşıdır. Yaxşıdır, əla deməz. Hə, yaxşıdır. Dedim, yaxşı sözlüvidir, bir başladı gülməyə. Yaxşıdır, amma. Yəni, bu Azərbaycanlıların əmması var, ha? Amma başa düşürsünüz, mən bilməmişdiniz, mən sürtmüşəm onu, başa düşdür. Mən dedim, birdən o qarası çıxar ora.
Listi gətir mənə, mənə belə köməkli elə. Sən biraz lazımsız iş yox, çox söz danışırsan. Hə. Ay can. Bu, mən Türklərdə həmişə yediyim bir şirniyyatdır bu həqiqətən. Xatırladım indi hansıdır. Siz bunu böləcəksiniz ortadan, belə. Ondan da. İstəyirsən indi kəsəri, istəyirsən bişəndən sonra qəşə kəsib servis edəri. Bişəndə sadəcə olaraq, bu bişmişdə artıq şirə yoxdur. Biz yenə o balla işlədəcəyik üstündə. Hə, zəhmət olmasa, bir dənə bura nəzər yetirək. Yuvadadır quş. Yuvadadır. Bilin mən eləyim sizə. Gəl. Eləyim mən. Yox, gecə gözümə yuxu gəlməzi. Eləmə, sanla, eləmə. Aramız dəyər. Nəsə eləyərəm. Oturmuşam da, bu verilir sakitəm. Baxın, görün, əziz xanım, tamaşaçılar, yəni bizə bəylər də baxır. Çox maraqlı bir bişmişdir, amma yəni ki, bax, bu xəmirin arasına, deməli, pendir istifadə eləmək olar, ət istifadə eləmək olar. Amma həqiqətən biz, deməli, Ramazan bayramında verilişdə türk paxlavası bişirdik. Yəni, əvvəla təbiidir ki, orada yarım kilo qoz olmalıydı, orada olmadı. Amma inanılmaz bir dadı. Yəni ki, düzdür. Görünüş tam o paxlavanı da xatırlatmasa da, səhifəmdə də paylaşdım. Niyə xatırlatmırdı? Eyni dadı, eyni. Biraz ola bilsin, sizdə bir qalın idi, o dadı eyni idi, o kəsilmə... Qalın olar da. Sən gedib, heç sən belə xəsisliyi eləyən uşaq döyülür. Onda neynəmişdin? Heç nə, yarım kilo qozun əvəzinə 250 qram. Ancaq paxlava da olurlar məndə o problemlər. Nəsə yola getmirsən də. Mən gətirəm. Yox, gəldim artıq. Və mən bunları sıx yığıram. Mən bir verilişdə bunun pendirlisini eləmək istəyirəm. Çox marağım var. Bu çox dadlı olmalıdır. Yəni, yenə deyirəm, belə bişmişlərdə qovrulmuş fıstıq. Təsəvvür edin, içində yağı, balı, şəkər kirşanı. Və yenə deyirəm, reseptdə, yəni bilirsiniz ki, mən həmişə sizə hər şeyi düz deyirəm, düz çatdırıram. Burada gül suyu olmalıdır. Mən gül suyunu xoşlamıram da, indi müəyyən səbəblərə görə. Və yığdıq, bax belə, uy! Nə oldu? Əlimdən çıxdı. Eybi, olur elə şey. O eləməyində, onu kəsin ortadan. Yox, nüçün? Eybi yoxdur. Heç eybi yoxdur. Orasını kəsin, orasını eləyəm. Mutfaqda çarələr bitmir və mən bunu neynəyəcəm? Elmə xanım, bir ideya var. Bizim operator deyənmədim, mən onun yerinə deyəm, mənə yazıb. Orxan deyir ki, bunun burasından 0, buradan faza, 0 tok versək, bunu birləşdirirsək, özü pişər, bunu verdik sağlama. İndi biz onu birləşdirəndə, Orxanı gətirib qoyarıq burada, Orxan əllərini qoyar. İyi biz baxarıq, görərik, Orxanın ideyası işləyir ya işləmir. Orxan, durarsa. Mən həyatımdan bezməmişəm. İndi Orxan özü bilir. Necə gözəl? Orxan, şiir yazsın. Necə xoşbəxt deyil ama. Əlbət ki, xoşbəxtdir. Orxan bilsə niyə xoşbəxtdir? Əvvəl Orxan bizim kimi insanlarla bir yerdə çalışır. Orxan ona görə xoşbəxt oğlandı, yaxşı uşaqdır. Sadə, gözəl, agresiv deyil, hikgəli deyil. Mən çox istəyərəm ki... Nə qədər biz əhatəndəyik, qaqa, evlən toya çağır, xeyri nəyik. Sonra olmayandan sonra... Mən çox istəyərəm ki, Orxana, Orxan kimi belə bir qız... Yox, sən işdən qalmaq istəyirəm. Niyə? Niyə? Çörək lazımdır, yazıq uşaq, özünü çatdırır, çörək alır. Su lazımdır, gedir. Özü bax, deyirsən... Zarafat, zarafata görə. Əmək kitabçasında yazacaq. Elmirə xanım. Canım. Bir tavada neçədən olacaq? Bu, içliyimiz çoxdur məncə xəmirdən. Yox, qutarmalıdır, hə. Qutarmalıdır. Bir şey vaxtı gəldi, çatdı dostlar. Bizim reklam fasiləmizdir. Reklamlardan sonra prosesə daha yaxından tamaşa edə biləcəksiniz. Reklamlar. Müzik
Artıq marketə gedib müxtəlif növ yağlar almaq lazım deyil. Elmirə xanım yeməkləri bununla bişirir. Bir dəfə aldım, bəyəndi və ondan sonra bütün təyəmlarımız final mətbəx yağı ilə oldu. Xörək də, şirniyyat da, adi qızartma da hamısı final mətbəx yağı ilədir. Ürəklə bişir, ürəklə ye. Final mətbəx yağı. Azərbaycanın xanımları sevdiyi bir marka da Aura'dır. Aura'nın onların tanışdığı inanıram ki uzun illər və daimidir. Mən danışmaq istəyirəm ilk olaraq baxın bu kağız dəsmaldan. İnanın bu kağız dəsmalı hansı mətbəxdə istifadə olunursa o mətbəxdə gigiyena təmizliyi var. Üst qatlıdır, hop durur. Biz evdə mənim süfrəmdə də hər yerdə istifadə edirik. Gigiyena üçün yəni unikal bir seçimdir. Və Aura bu kağız dəsmallarla bitmir növləri. Baxın, antibakterial növü. Daha sonra süfrəyə bəzək qatacaq. Qonaq gəldi. Müxtəlif teksturada olan bu formada salfetlər. Qutu salfetləri, növləri çoxdur. Aura sadəcə kağız deyil. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura və Azərduz. Reklamlar bitti dostlar. Verilişimiz davam edir. Elmirə xanım qızıl əlləri ilə hazırda. Yavaş-yavaş yağlayır. Elmirə xanım yağlayırsınız, o yumuşalacaq. Yumuşalacaq. Yəni ki, indi biz bunu... Mənə elə gəlir ki, biz bir pişəndən sonra bunu kəsək. Yox, Elmirə xanım, mən sizin məsləhət verərdim ki, pişəndən sonra bu dağılacaq, vidi görünüşü itəcək. Gəlin elə indidən kəsək, elə kəsilmiş formada pişirək. Nə deyirsiniz? Yaxşı da, qoy sən deyən olsun. Amma bir də səhv edəyərim, pis olar. Özünüz bildiyiniz eləyim, mən heç nə deməkdim. Quşunuz görəyin, indi tük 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 tük. O hazırdır. Dayı, paçı hazırdır. O da hazırdır. Və mən burdan bir şey demək istəyirəm. Əziz tamaşaçılar, mən keçən səfərdə müşahidə elədim, yəni ki, bax, deməli, türk paxavasını resept verəndə yazırlar 250 qram. Burada bu saat məndə büyün var idi burada, 300 qram, 50 qram da o içliyin yağı. Elə, mən də bir az duru yağı əlavə eləmişəm. Yəni, o resept düz verilmir. Mən bilmirəm o yağın miqdarını onlar niyə ilə azaldılar. O yağla yağa fərqi var axı. Amma onlar, məsəl üçün, görsədirlər, o yağı ki, tökürlər, paxavasına qoyurlar bişməyə. Faktiki, onların paxlavaları yağın içində üzür. Yəni, o 250 qram yağ ola bilməz axı. Söhbət ondan da. Və mən bunu hamısını belə qəşə-qəşə gidizdirəyim. Şərbəti bəs nə vaxt əlavə edir? Şərbət olmayacaq, Fərid. Balı nə vaxt əlavə edir? Bu da bişib qutarsın və mən belə-belə gəzdirəcəm onu qəşək. Mənə ona görə bu maraqlı gəldi reçib. Mənə də maraqlı gəldi. Çox maraqlı gəldi. Həqiqətən də yanı paxlava olsun, şirəsiz. Və mən bunu nə inirəm? Kəsirəm. Elmirə xanım, bir dəfə börək eləmişdir, sulu börək. Hə, su börək. Su börək. Bir dəfə eləyərdir o yenidə. Hazır yufqadan, yoxsa ki, yox, özümüz eləyərik. Eləyərik. Başlayaq. Və başlayaq. Gördünüz nə rahat kəsildi? Bu pişəndə elə səhədə xırsılayıb alacaq. Amma onu da vurgulayım ki, çətin kəsilir. Sağı dəyişək bəlkə? Yox, xəmir... İçindəki o... Qurudu deyənə. Xəmir, içliyin bura adiyyatlığı yoxdur. Məsəl üçün, mən öz paxlavamızı bişirəndə... Xəmir qəşəkdə axı. Nə tər kəsirsənsə, o formu... Bilsən, bunu nə boyda nişasta vururlar, yayırlar. Amma mən inanıram ki, bu çox dadlıdır. Məncə də, indi adam çiğ yemək istəyir. Mən uşaq olanda çiğət yiyirdim də. Həqiqdir siz. O pilmin keləmirdir. Mən mütləq o ətdən yeməliydim. İndi də yiyirsiniz mi xan? Yox. Və bir gün bir qonşumuz qorxuducu bir söz dedi mənə. Bilirəm ki, bilərəkdən elədilər. Danışmışsınız, jurnalda yazıblar ki. Hə, ondan sonra o, bu, tərk etdim. Allah üzümüzə baxıb. Və? Deməli, gedək, amma tullama. Baş, baş. Sən o mənim canım. Elə yox da, elə ki, uşaq, bu saat, ay, məd. İndi yanağın yanacaqdı, yapışacaqdı olan pışqıya. Hə, indi biz onu qoyaq biraz aşağı. Baxı formada tullu, yəni, yerləşdirim elə. Tullamaq nədir? Ancaq, əziz tamaşa, bir dəqiqə deyən, bir dəqiqə deyən qadasını alarım. Bir dəqiqə deyən.
Hə. İndi qoy. O 170-ə oxşamır axı. Problem yoxdur. Özünüz baxın. 170 də öl də. 170 də buraxırıq bunu pişməyə. Qıpqırmızı olandan sonra mən deməli onun üstündən qəşəycənə bal gəzdirəcəm. Biz neyinə deyin? Yeni qoşulan tamaşaçılar ola bilər. Yenidən bir deyin bu şirniyyat barəsində. Bu şirniyyat. Deməli mən hazır filo xəmiri aldım. Filo xəmirini mən badamın resepti nətər dəyişmişəm. Yenə deyirəm, əziz tamaşaçılar, siz istəsəz yarım kilo badamı istifadə edə bilərsiniz. Ancaq badam mütləq təmizlənməlidir, qurudulmalıdır. Siz deməli 50 qram yağ badama əlavə eləyib, qarışdırıb duxovkada qovurursunuz. Biz onu eləmədik. Biz onu eləmədik. Mən aldım hazır qovrulmuş fıstıq. Mən onu blenderdən keçirtdim, mən ona əlavə elədim. Deməli, 3 xoriyə qaşığı yağ, deməli, 4 xoriyə qaşığı yağ deləmək olar. 2 xoriyə qaşığı dolu, 3 xoriyə qaşığı dolu biz bal elədik. Fıstıqla badamın arasında fərq var. Niyə? Badam yağlıdır, fıstıq biraz qurudur. Bəli. 100 qram şəkər kirşanı əlavə elədik, onu qaşayacaq yoğurduq, deməli, əlimlə. Və o yapışqan olmalıdır. Filo xəmirini açdım və filo xəmiri qurumasın deyənə nəm dəsmalla o xəmirləri, yuxaları mən örtdüm. Deməli, 2-2 yağladım. Qəşəy nazik sizdə oxlu varsa oxlu, deməli, bükürsüz, yəni verilişdə görəcəksiniz. Və o içliyi uzunlamasına, deməli, onu sıralama düzürəm. Bükürük və onu sıxırıq, qafre kimi, qarmon kimi, belə deyək. Hamısı qutarandan sonra qəşək üstünü qalan yağla yağlayırıq və 170 dərəcədə qıpqırmızı olana qədər, yəni xına kimi olana qədər biz bişiririk. Və keçdik quş yuvası yeməyinə. Yuva hazırdır. Və indi bunun holland pendirin. Mən sadəcə olaraq əllərimi olar yaxalıyım. Olar. Və holland pendirlərinin, Elmira xanım holland pendirini xırdalayır, üzərinə səfədir. İndi mən hamısını keçirtməyim, bir dənə aç qapağı zəhmət olmasa, səni verənə şükür. Vay, belə. Hərəsinə bir az. Hərəsinə bir az. Bu əriyən kimi pendir. Söndürürük. Artıq söndürürük. Servis olanda, mən niyə deyirəm ki, pendirin hamısını keçirtməyə? Artıq qalmış. Problem də yoxdur. Pendirin hamısını keçirdə bilərsiniz, əziz tamaşaçılar. Və bir qabın içinə yığıb qoyursunuz rusxanıya. Mütləq, hə. İnanırsınız, xaricdə şey satırlar, holland pendirinin doğranılmışı, belə keçirilmişi. Hazırın. O sərf eləyir də, itkiyə getmir artıq. Sonra, məsəl üçün, onlar artıq bilirlər hansı pendir olmalıdır. Holland pendiri alanda, əziz tamaşaçılar, çalışın bərk pendir alın, yumuşaq yox. Sonra, məsələn, biz verilişdə bişirmişdik xaçapuri, acar, migrel. Deməli, belə deyim. Eləyin hamısında, nə tayına qaldı ki? Mən düz vermişdim də. Orada, məsələn, mozzarella pendiri, holland pendiri qarışdırırsınız, birinin dadı, birinin uzun dartılmağı, yəni ki, həyifdir. Baxın, qoyuruq, biraz ərisin və yeməyin altını söndürürük. Və mən hələlik, deməli, tez keşnişi doğruyum. Yəni, keşniş ora tökülməyəcək, biz servis edəndə boş qaba. Biz eləyək, onda biraz gözləyək, bizim şirniyyatımız da bişsin və sonra qaldığımız yerdən davam edək. Olar. Bu yağın adı final mətbəx yağıdır. Mətbəx verilişində mətbəx yağı bol südlü. Biz bir ildən çoxdur ki, əməkdaşlıq edirik. Baş sponsorumuz final mətbəx yağı olduğu üçün demirəm, unikal bir yağıdır. Əziz xanım, siz də eləyə bilərsiniz. Həm şirniyyatı, həm yeməyi, ümumilikdə mətbəxdə nə bişirmək istəyirsinizsə, bol südlü final mətbəx yağı ilə bişirə bilərsiniz. Təşəkkürlər, final mətbəx yağı.
Final mətbəx yağı. Ürəklə bişir, ürəklə ye. Saç düzümümə görə təşəkkür edirəm usta Sulduz İmanlıya. Ulduzların seçimi Sulduz, sağ ol ki, mənim hər həftə saçımı bax bu gözəl vəziyyətə gətirirsən. Təşəkkürlər Sulduz. Və dostlar, bizim gördüyünüz kimi Holland pendirlərimiz əridi. Elmirə xanım, bunu servis eləyin. Hələlik, yox, qəbul eləyək. Sən hələ bunu bağla. Mən bizim ballı, fıstıqlı ruletlərimizi çıxardım. Yavaş. Bunun adı var ya Elmirə xanım, biz adını bilmirik. Bir dəqiqə, mən bunun adını tapacağım. Və mən bunu neynirəm? Çox fərqli. Bir dəqiqə, bunu mən şəkilini atım Pinterestdə. Unikal mətbəx yağın iyi gəlir, çox gözəl. Əziz tamaşaçılar, kəş siz mənim yanımda olasınız. Mənim də ki, ürəyim gedir, bişmişdən qəşək ətir gəlsin. Baxın, görün, yəni mən şirə tökmürəm. Yəni bunun çəmi, bax, budur, ayca. Baxın, bundan çıxdı bu şiriniyyətdən, tapdım internetdə adı. Hə. Adı görə nədir? Bunlar da adam bilmiyor. Çok mühteşem. İnandırım sizi. Çok səbirsizlənirəm. Yani ben şirniyyat yiyen olmasam da. Yunan paxlavası çıxır adı. Olar. Yunan tüş paxlavası. Ama ben bunu götürdüğüm səhifə, onu orada İranlı xanım bişirib. Greek. Galata Buriki de öyle yok. Bakın görün. Ve bura kifayət edər. Və mən neynirəm? Yəni ki, səbirsizlənirəm. İnanın ki, mədəm şirə ifraz eləyib, təmiz. Və bu səsə baxın, səsə. Bu səsə. Yəni, bu insan ağzını yandırmasa verilişdə günahdır. Siz inanın ki, görünüş mühteşem. Bunu. Evet, mühteşem. Ağız yandırmağa değer. Ünikal. Bu kalsın soymağında. Elmir Hanım, neyin ye? Yuvalarımı da yığım. Yuvan yeridir, bu sınıf paxlava yürüdük. Ne yapardınız yuvalı gəl? Ma baxalım de. Biz verilişi bitirək ki, bunu servis edək ki, biz mən onları yemək istəyirəm axı. Həqiqətən də. Bu paxlavanın bir növüdür. Fıstıqlı lülə. Deməli, doğradığım keşnişdən üstünə. Çox mühtəşəm görünüş. Yəni, bu şərtidir. Nəzarət eləyin ki, boşqablarınız həmişə. Qurma paxlava. Qurma paxlava, Elmirə xanım. Olar. Elə bir tüş paxlavasının qurma növüdür. Qurma paxlava. Bu biri. Bir dəqiqə deyəm, mənim balam. Bir dəqiqə deyəm, qadın. Şərbət bıraq da üstünə. Yenə? Vurmusuz? Həri. Biraz da vurun məncə. Baş. Qalmasın, niyə qalsın? Heç nə. Şərbət də öyle, bu baldır. Əla. Resept dəqiq yazılacaq, əziz tamaşaçılar. Qurma paxlava. Orada fıstıqdır. Hədə həmin şeydir, adı burma. Yazıq da burma paxlava, arakisli burma paxlava. Mən belə. Və məndən olsa, həqiqətən də bunu, bu bişəndən sonra bunu kəsərəm. Burada xəmirini də hazır edilər. Kilo xəmiridir də.
ilə. Zaten. Burada qozunu oynayırlar. Fərqlidir, indi burma paxlava gedir adı. Çox yəni, gözəldir. Bu burma paxlava formasında dostlar. Elmira xanım bunu yer fıstığı ilə hazırladı. Əla. Dostlar, ay, bu bəli. Gün biz sizin üçün hazırladıq. Quş yuvası yeməyi. İki yeməyin ikisi də tam fərqli bir yeməkdir. Elmirə xanım bu paxlava növünə də dəyişiklik elədi. Orada deyir reseptdə badamla, bozla olur. Amma Elmirə xanım bunu yer fıstığına, elədi. Və çox-çox gözəl çox dadlı, fərqli bir dadlı. Həm də qiymət baxımından sərfəli olur. Yəni yer fıstığı digərlərindən ucuzdur. Xəmir hazır var. Belə 15 manata bir list hazırlamaq olar. Yəni çox baha deyil. Amma biz bunun bobaydanasına belə alsaq 15 manat verər ya Elmirə xanım. Kilosu 15-20 manat. Burada bir kilodan çox da. Həri. Mən deyim də, yarım kilo fıstıq bir 300 gram. Səbirli ol, səbirli ol. Bir 300 gram baldır. 900 gram xəmir. Hardasa 2 kiloya yaxındır. 2 kilodur. Yarım kilo xəmir. Mən deyirəm də, və o bir produktu nəzərə alsın, gəlir çıxır 2 kiloya yaxın. Bu bizim paxlavamız. Çox gözəl, mühtəşəm. İlk dəfə görürəm sizi belə fərqli edirsiniz. Xəmir xırxır. Əla, belə hörmət tamaşıçılar, möhtəşəm. Mən yanılmamışam dadında, həqiqətən də. Mən Allahıma çox şükür eləyirəm ki, həmişə qurban olduğum mənə bir qabiliyyət verib. Mən bişmişi xudmanı təsvir eləyirəm. O necə ola bilər, nə tər ola bilər? Deməyin ki, bişirib tərifləyir. Bişirin, dadına baxın, peşman olmazsınız. Belə dostlar, bu həftəlik bu qədər. Gəlin həftə yeməkxanada və mənim sinəmdə görüşərik. Sponsor Final Mətbəx Yağı, sponsorlar Aura və Azərduz.